Axşamınız xeyir, dəyərli Objektiv TV izləyiciləri. Bugün qonağımız Meydan TV-nin rəhbəri Emin Millidir. Emin bəy, axşamınız xeyir. Axşamınız xeyir. Emin bəy ilə bugün son olanları müzakirə edəcək. İlk olaraq ondan başlamaq istəyirəm ki, Emin bəy, siz dünən, səhv etmirəmsə, bir çıxışlarınızın birində belə bir fikir yürütdünüz ki, Emin Hüseynovun psixoloji durumu var, bozuntusu var, belə bir deyək. Yəni, bunu nə ilə əlaqələndirirsiniz? Nəyə görə bunu yəni deyiniz? Bir dediniz ki, axırıncı dəfə Emin Hüseynovla görüşdük və o görüş heç də xoş görüş olmadı. Nə baş verdi? Nələr baş verdi? Ümumiyyətlə, mən yenə də bilirsiniz ki, mənim Behman Hüseynova, Azərbaycanın ən məşhur blogerinə çox böyük hörmətim var. Azərbaycan xalqı onu sevir və bugün o həbsdədir. Allah onun qapısını açsın. Və Emin Hüseynov da sözsüz ki, yəni onun qardaşıdır və çoxlu fəaliyyəti var, çoxlu işlər görüb və bilirsiniz ki, o fəaliyyətinə görə də əziyyətlər çəkib, məcbur olmuşdu uzun müddət demək İsveçrə səfirliyində olsun və sonra nə yaxşı ki, onu ölkədən çıxarda bildilər. Və mən hesab edirəm ki, ümumiyyətlə bu vətəndaş cəmiyyətinin arasında belə bir zarafat da var ki, proses uzun çəkdi, bir çox adamın başı getdi. Yəni, həqiqətən də bu prosesin uzun çəkməyi insanlara çox pis psixoloji təsir də göstərir. Və mən Eminlə bilirsiniz ki, mən çoxdan bir-birimizi tanıyırıq. Mən hesab edirəm ki, Eminin fikirləri, Eminin mövqeləri son zamanlar adekvat deyil. Bu mənim fikrimdir. Məsəl üçün, əgər siz onun canlı yayımlarına baxsaz, orada məsəl üçün o, necə deyim, mən bilmirəm heç... Konkret hansı fikirləri yəni adekvat deyil? Ya, misal üçün deyək ki, o gün mən baxıram ki, mənim Qənimət bəylə deməli... və çıxışımı qoyub canlı yayma və orada deyib ki, hə, mən olduğu kimi deyəcəm, hamıdan çox üzr istəyirəm ki, hamı anlasın, hə, Emin Milin ağzını cıracam. Yəni, bunun dediyi istat gətirirəm də ondan. Və yaxud dünən canlı yayma çıxıb, deyir ki, Turqut Qəmbərin bir yeri boşdur. Mən deməyəcəm hansı yeri. Yəni, bu məncə qeyri-adekvatdır. Yenə deyirəm, bu mənim fikrimdir. Bilirsiniz ki, mənə də qarşı bugün AXCP partiyasının bir çox üzvləri, bir çox insanlar hesab edir ki, Emin milli psixopatdır, dəlidir, yəni adekvat deyil. O da onların fikridir. Yəni ki, mən sadəcə Emin dostumuzu arzu edirəm ki, öz səhhətinə yaxşı baxsın. Və bu cür fikirlərdən, bu cür ifadələrdən qaçsın, hamıya düşmən gözü ilə baxmasın, yəni son dəfə bizim görüşümüzdə mən niyə durdum və o görüşdən getdim, ona görə ki, o Azərbaycanda çox tanınmış jurnalist Xədicə İsmail barəsində xəyanətkar sözünü işlətdi və başqa nələr dedi, mən burada demək istəmirəm. Və mən artıq bunu o qədər qeyri-adekvat hesab edirəm ki, mən durdum və artıq hesab elədim ki, bizim danışmağa mövzumuz yoxdur. Çünki bu insanlar haqqında belə bir ifadələri mən qəbul eləmirəm və onun özünə də bunu dedim. Və buradan da deyirəm ki, yenə deyirəm, o hamıya düşmən kimi baxmaq düzgün deyil və biz gərək bir-birimizi tənqid də elə bilərik, bir-birimiz haqqımızda müsbət mənfi fikirlər də deyə bilərik. Amma bu dərəcədə qeyri-adekvat məncə olmaq olmaz. Bu da mənim fikrimdir. Yəni, mən də haqsız ola bilərəm, mən də səhv edə bilərəm, amma bu mənim fikirlərimdir. Yəni, başqaları da bunu deyirmi, yoxsa ancaq siz deyirsiniz? Bilirsiniz, ümumiyyətlə, Azərbaycanda belə bir vəziyyət yaranıb ki də. Birincisi, bəli, Emin haqqında başqaları çox fikirlər deyir. İndi mən onları burada təkrarlamaq istəmirəm, o insanların fikirləridir. Onlar onu deyiblər, istəyirsiniz çağırın canlı yayında, qoy sizə də desinlər və bu sosial medialarda bilirsiniz ki, çoxlu mübahisələr olub Eminin işləri ilə bağlı. Amma
mənim yenə deyirəm, elə bir vəziyyət yaranıb ki, məsəl üçün, bəzən, məsəl üçün, Əli Kərimli haqqında, AXCB haqqında mən bilirəm ki, bir çox insanlar, yəni sadə vətəndaşlardan tutmuş, siyasi qrupların liderlərinə qədər, vətəndaş cəmiyyətinin liderlərinə qədər, insanlar nəsə bir söz deməyə qorxur, haqlı söz də olsa deməyə qorxurlar, çəkinirlər. Sual vermək istəyirdim, siz həmişə yəni, mən açıq fikirlərimi deməkdən, istəyir hökumət barəsində, istəyir İlham Əliyev barəsində, onun ailəsi barəsində, nazirlər barəsində, Azərbaycan müxalifətinin liderləri haqqında, Azərbaycan müxalifəti haqqında, vətəndaş cəmiyyətimizin liderləri haqqında. Mən heç vaxt çəkinməmişəm, sözümü demişəm, özə baxmamışam, bu insan mənim dostumdur, yoxsa dostum deyil. Yəni, mən həmişə, əgər hesab etmişəm ki, bir media rəhbəri kimi, bir media kimi biz həqiqəti üzə çıxartmalıyıqsa, həqiqətləri deməliyiksə, mən bunu etmişəm və Meydan TV-də olaraq biz bunu həmişə edirik. Və işimizdə, mənim də işim də, sözlərim də göz qabağındadır. Bəzi qeydləri isə onlara qayıtmaq istəyirəm Xədicə İsmail barəsində. Fikrinizi bildirmək istəyirəm. Bu xəyanətlə bağlı dediniz. Yəni, indi siz, sizin fikrinizcə Xədicə İsmail Eminə xəyanət edib, yəni buna inanırsınızmı? Fikriniz nədir bu barədə? Bu görsünüz, ona görə mən danışmaq istəmirdim. O qədər gülməli mövzudur ki, yəni bu ciddi şəkildə bu barədə heç danışmaq düzgün deyil. Amma insanlar arasında bu müzakirəyə səbəb olur. Ümumiyyətlə, soruşurlar. Ona görə də məncə düşünürəm ki, lazımdır bu haqda danışmaq. Yox, danışsın, Emin çıxsın. Xədicə ilə danışsınlar bu barədə. Sizin fikrinizi bilmək maraqlı olardır. Mən sadəcə bu cür, demək, Xədicə İsmail haqqında ki, o xəyanətkardır, nəyəsə, hansısa bir ideyaya xəyanət edibsə, mənə görə, mənim fikrim budur ki, bu çox absurd bir və heç bir reallığa, heç bir həqiqətə əsaslanmayan fikirlərdir. Mənim mövqeyim budur. Başqa bir Əli Kərimlər dediniz və daha öncə də mən çıxışlarınızda eşitmişdim, qeyd edirsiniz ki, Əli Kərimli ətrafında olan insanlar tənqid etməyə qorxur. Kimlərdir bu, onu tənqid etməyə? Və dediniz ki, yüzlərlə insan sizə bu çıxışınızdan sonra yazıb ki, yəni ürəyindən oxudunuz bunu. Bu yüzlərlə insan yazıb sizə, bir ikisinin adını çəkə bilərsinizmi? Yəni, kimlərdir bu yüzlərlə insan? Mən bizi dinləyən, yəqin ki, indi minlərlə, ümid edirəm 10 minlərlə insan olar. YouTube-da da bu video baxacaqlar. Sonra, mən sizə üzümü tutub deyirəm ki, yəni siz qohumlarınız, ailəniz, qonşularınız, iş yoldaşlarınız arasında siz ümumiyyətlə belə bir fikir eşitmisinizmi ki, mən siyasətdən iyrənmişəm? Ya mən bu müxalifətdən iyrənmişəm. Ya mən məni siyasət maraqlandırmır. Yəni bu fikirlər mən əminəm ki, bax kimi götürsəz, kimlə danışsaz, yəni biz yenə deyirəm bu 10 ildir yəni, bir şey qeyd etmək istədim. Bizim insanlar sadəcə olan bir söz deyirlər, qorxurlar və siyasətdə söhbət düşəndə əsasən mən özümə görə deyirəm, məncə fikirləşir, bu fikirlə də razılaşarlar, hələ sonra da kommentlərdə qeyd edərlər. Siyasətdən qorxurlar və qorxu içində danışırlar və konkret bir söz deyirlər. Düz deyirsiniz, həm də qorxurlar. Siyasətdə qarışmıram, amma yəni iyrənmək barədə mən ilk olaraq sizdən eşitdim. Yaxşı, mən indi ola bilər ki, siz başqa, mən ona görə deyəm, bax, kommentlərdə insanlar yazsın, eşitmiblər bunları, eşitmiblər. Çox təəssüf ki, bilirsiniz, Azərbaycan bu dəqiqə elə bir ölkədir ki, biz hansısa bilən söz araşdırma aparıb, məsəl üçün, rəis sorğusu aparmaq çox çətin olur. Çünki insanlar öz fikirlərini gizlədirlər və məsəl üçün, 1979-cu ildə İranda inqilab olanda, orada, məsəl üçün, bir sıra araşdırma mərkəzləri ortalığa çıxartdıqları ictimai rəy bu idi ki, insanların əksəriyyəti şahı dəstəkləyir. Amma 79-cu ildə Scotchpole bir kitab yazdı sosial inqilablar haqqında. Orada İran keysi belə təqdim olmuşdu ki, bu İranda bir 10 illiklərlə hələ heç bir inqilab olmayacaq. Çünki şahı çox böyük dəstək var xalq arasında, sevgi var. Və həmən il inqilab baş verdi. Nə oldu? Niyə oldu? Niyə görə bütün bu ekspertlər, bütün bu nə bilim, fikir adamları məsəl üçün, birdən-birə səhv oldular. Çünki niyə görə? Çox sadə insanlar, məsəl üçün avtoritar ölkələrdə, sən onlardan nəyəsə soruşanda, onlar düz deyirsiniz, qorxurlar və
səmimi cavab vermək qorxurlar. Ona görə qərbdəki məsəl üçün... Kimdən qorxurlar? Yəni, əsas budur. Yəni, Əli Kərimdən də qorxurlar. Yox, birincisi, hökumətdən qorxurlar. Çünki hökumət aydın məsələdə ki, həbs eləyə bilər, öldürə bilər, səni işdən çıxarda bilər. Düzdür? İşgəncə verə bilər, ağlınıza gələr. Mən bunu inkar edirəm, mən bunu dəfələrlə demişəm. İlk növbədə Azərbaycanın 90% problemi bu hökumətdədir. Bu diktaturadır, insan, 100-dən çox siyasi məhbuslarımız var, onların içində çoxlu cəhbətçilər var, çoxlu dindar qardaşlarımız var, jurnalistlər var, siyasətçilər var İlqar Məmmədov kimi, Qiyas və Bayram kimi qəhrəmanlarımız var. Amma bu məsələnin bir tərəfidir. Və mən inkar eləmirəm ki, böyük tərəfdə, əlbəttə 90% problem budur. Amma bu 10% da, insaf da yaxşı şeydir də, biz, mən tək Əli Kərimlini qoymuram bura, biz, yəni demokratik hərəkat olaraq, demokratik hərəkatın liderləri olaraq, müstəqil medianın rəhbərləri olaraq, vətəndaş cəmiyyətinin müxtəlif qeydlərin rəhbərləri olaraq və sözsüz ki, ilk növbədə siyasi liderlər, yəni partiya rəhbərləri olaraq bizim məsuliyyətimiz var. 20 ildə, 30 ildə uğursuz mübarizə gedir. Alım, yəni bu diktaturadan biz canımızı qutara bilmirik xalq olaraq, hərəkat olaraq. Və burada biz yalnız, məsəl üçün, Əli bəy meydan TV-də çıxdı və bəli, bizi həbs eləyirlər, işgəncə verirlər, bizə bu qədər təzyiqlər var, hamısı haqlıdır, hamısı həqiqətdir. Amma bizim indi qaldırdığımız mövzu budur ki, əgər bunlar baş verirsə, bu demək deyil ki, biz fərqli strategiyaları, fərqli taktikaları müzakirə edə bilmərik. Deyirlər ki, məsəl üçün, müzakirə edə bilmərik də, biz indi diktaturla mübarizə aparırıq. Akşi, bəlkə sizin getdiyiniz yol bəlkə səhv yoldur, bəlkə daha radikal olmaq lazımdır, bəlkə daha yavaşlamaq, İlham Əliyevinki olmasın, biraz yavaşlamaq lazımdır, məsəl üçün. İndi mən demirəm ki, kimsə haqlı, bəlkə gizli təşkilatlanmaq lazımdır, bəlkə açıq təşkilatlanmaq. Yəni, mən yenə deyirəm, heç bir siyasi partiyanı dəstəkləmirəm və belə bir fikrim də yoxdur. Mənim istədiyim odur ki, biz istənilən siyasi lideri, siyasi partiyanı sorğulayaq və Azərbaycanda yenə deyirəm, siz gördünüz də, bir həftə siz bir izləyin ki, AXCP partiyasının tərəfdarları şəxsən mənə qarşı hansı təhqirlər yağdırırlar. Təhqirlər və təhqirlər, hansı şəkillər var, hansı söyüşlərlə istifadə. Bu, Əli bəy deyir ki, 1000 nəfərdən, mən çox istəyirəm. Yəni, bu niyə görə? Mən indi sabah real partiyasını tənqid edib, siz görün, mənə qarşı təhqirlər, bu qədər hücumlar olacaq ya yox? Niyə? Çünki real partiyasında başqa abahalı var. Orada tənqidə, yəni, okey, nədən anda? İndi, Erkin Qədirli var, bizim dostumuzdur, insanları bloka salır. Mən deyirəm ki, səhv eləyir. Natiq Cəfəli deyir ki, səhv eləyir. Amma siz görmüşsünüz ki, AXCP-də məsəl üçün, kimsə desin ki, Əli bəy, sən səhv eləyirsən. Mən heç vaxt görməmişəm ki, AXCP-nin daxilində kimsə desin ki, Əli bəy, sən bunu səhv eləyirsən. Əli bəy də çıxsın desin ki, mən çox üzr istəyirəm, mən düşündüm, haqlısız, gəlin bu siyasəti dəyişək, biraz belə eləyək. Yox, Əli bəy həmişə haqlıdır, Azərbaycan Xalq Cəbhəsi həmişə haqlıdır. Yenə də deyirəm, məsələ ondadır ki, əgər biz demokratik, pluralistik cəmiyyət qurmaq istəyiriksə, yəni biz bunu xalqa göstərməliyik ki, biz kimik? Bugün öz davranışımızla, öz şərhlərimizlə, öz tənqidə dözümümüzlə, mən demirəm ki, məni tənqid eləmir. Tənqid də eləyə bilər. İstənilən publik şəxsi, mən çox özür istəyirəm, batareyanı taxacam ki, biraz bu kompüter ölməsin. Sizə bir sual vermək istərdim. İstənilən publik şəxsi tənqid eləmək də olar, hesab edirəm ki, təhqir də eləmək olar. Yəni ki, mənim ifadə azadlığı, belə deyim də, çərçivəm çox genişdir və bu normaldır. Amma təşkilatlanmış şəkildə sənin partiyanın lideri tənqid edirlər, buna qarşı bu qədər təşkilatlanmış. Yəni, və mən ona görə deyirəm ki, bəli, insanlar qorxur. Siz əgər danışsaq siyasi partiyanın liderlərinə, fəallarına, müxtəlif siyasi qurumların, vətəndaş cəmiyyətinin üzlərindən, hamı sizə deyər ki, Əli Kərimliyə qarşı, AXCP-yə qarşı bir söz demək olmur sosial mediada, çünki tökülüşürlər insanın üstünə. İndi bu tökülüşürlər sözünə də görə bəlkə mən üzr istəməliyəm. Yəni, tökülüşüb deyilirlər sizin dilində isək. Yəni, Əli Kərimli insanlığa mən cavab alamadım. Hücum eləyirlər. Yəni, və bu təşkilatlanmış şəkildə olur. Yəni, qruplar var, o qruplarda deyilər ki, gedin filan kəsi, vurun. Buna ehtiyac yoxdur. Burada
bu yenə deyirəm, mən məsəl üçün əgər AXCP-ni, Əli Kərimlini qəniməti tənqid edirəmsə, siz fikir verin, yadınızdadır da mən 5 il qabaq Musavatı və İsa Qəmbəri tənqid edirdim. Yadınızdadır. Mən bugün tənqid eləmirəm. Niyə? Çünki mən görmürəm ki, onlar bugün hansısa, deməli, mən görmürəm ki, onlar bugün, yəni demirəm, işlər görürlər, işlər görürlər, amma ki, məsəl üçün, AXCP qədər Musavat aktiv deyil. Öndə olan AXCP-dir, düzdür? Və ona görə mənim ürəyim yanır, mən hesab edirəm ki, onlar kimdilər, necədilər, yanaşmaları nədir, Azərbaycanın demokratik hərəkatının necə olmasına təsir edə bilər, təsir edir. Ona görə də mənim bugün tənqidim ilk növbədə onlara aiddir. Amma bu demək deyil ki, mən sabah Real Partiyasını tənqid eləməyəcəm, Oyan Hərəkatını tənqid eləməyəcəm. Heç kim narahat olmasın. Və tənqid eləyəcəm şəxsin özümdə, Meydan TV-də müxtəlif, necə ki biz bunu eləyirik, Əli Kərimli də öz mövqeyini dedi, Arif Məmmədov mənim mövqeyimi tənqid elədi, biz bunu Meydan TV-də göstərdik. Amma biz hörmətli Qənimət bəylə debatda danışırıq, o açıq deyir ki, və bu yenə də Əli Kərimli də, Qənimət bəy də bunu açıq deyirlər ki, biz pluralist deyilik. Biz yalnız diktatura qarşı mübarizə aparırıq. Hansı ki, burada da bir yalan var. Çünki axı siz Oyan hərəkatına qarşı bu qədər nifrət, bu qədər belə deyim, mənfi enerji, deməm, saxta faktlarla əgər Turan TV-dən bunun bu barədə danışırsınızsa, bu insanlara söz haqqı verin də, söz haqqı verin ki, gəlsinlər öz mövqeyinə izah eləsin. Elə danışdınız Oyan hərəkatına və digər, deyirsiniz ki, saxta yalan danışırlar və bu yalan nədən ibarətdir? Onu yalan deyim də sizə nədən ibarətdir? Yenə də deyirəm, valla mən mənim belə kolleqalarım da, jurnalistlər də mənə tənqid edir ki, elə təəssürat yaranır ki, güya ki, sən Oyanı müdafiə edirsən. Mən buradan sizə bir daha deyirəm, mən Oyanı müdafiə eləmirəm və Oyan uğurlu olacaq, uğursuz olacaq, mən bilmirəm bunu. Gizli təşkilatlama uğurlu olacaq, uğursuz, mən bunu bilmirəm. Məni sadəcə təsir edən o oldu ki, bizim kolleqalarımız, Turan TV-nin demək rəhbəri Qənimət Zahid, öz verilişlərinin birində başladı gizli təşkilatlama haqqında danışmağa və bunu gətirdi ki, dindar terrorçu qruplar bunu edir. Yəni, bu boların taktikasıdır. Dünyavi, mən sitatlar gətirəm də onun fikirlərini, dünyavi siyasi hərəkatlar deməli, heç olmayıb, yəni belə təcrübə, kimsə cəhd edibsə uğursuz olub. Bunları deyirdi. Mən də çıxdım, yəni bu dözə bilmədim, dedim ki, bilirsiniz, bu qədər olmaz da. Birincisi, burada tarixi faktlar var. Peyğəmbərdən, əgər Peyğəmbər terrorçu olmayıb ki, yəni başa düşürüz, Məhəmməd Peyğəmbər. Sonra dindarları qoyaq qırağa, İslamı qoyaq qırağa, dünyavi siyasi hərəkətlərdən danışdınız. Necə yəni? Yəni, müxtəlif məqamlarda biz götürsək, Atatürk vətən təşkilat yaratmışdı, açıqdır. Amma sonradan o və vətənçilər girdilər gənc türklər təşkilatına, hansı ki, gizli təşkilat idi. Sonra Mədəmin Rəsulzadə hümmət zamanı, hümməti yaradarkən, o hümmətdə olarkən gizli təşkilatlamadan başlamışlar. Sonradan Musavat yaranarkən gizli təşkilatlama, gizli üçlülər olmuşdu və Cəmil Həsənli özü də bu haqda bu yaxınlarda status yazmışdı. Sonra hörmətli Qənimət bəy bizim efirdə olanda özü də bunu etiraf elədi ki, özü də hətta gizli təşkilatlarda olub. Azərbaycan Xalq Cəhbəsi də gizli təşkilatlanıb. Özü o Qənimət bəy Çeçenistanda da gizli təşkilatlanıb. Və o dedi ki, amma bu 18 yaşım olub, mən səhv eləmişəm, bu səhv yol olub və bu uğursuz olub. Yo, birincisi, necən uğursuz olub? Bu mərhələ-mərhələ, biziz hər bir hərəkatın müxtəlif mərhələləri olur. Olur ki, sən gizli başlayırsan, sonra açığa keçirsən, sonra ola bilər bir də gizli keçirsən. Mərhələlər var da, siz əgər özünüz bu yolla getmişsinizsə, düzdür, niyə görə başqalarına bu haqqı vermirsiniz? Yox, bu haqqı vermirsiniz, tənqid edirsiniz, haqqınızdır. Çağırın, qoy canlı şəkildə ona fikirlərinizi deyin, sübut edin xalqın qarşısında ki, sizin yolunuz səhv yoludur. Bəlkə onlar sizi dinlədilər, üzr istədilər və getdilər başqa yollarla təşkilatlamağa.
Emin bəy, bir sualım var. Ümumiyyətlə, çox fikirləri səsləndiririz. Sualların daha doğrusu çoxdur. İndi bir-bir başlayaq suallarını sizə verməyə. Siz indi bəyan edirsiniz, gizli təşkilatı yəni dəstəkləyirsinizmi, yoxsa yəni gizli bu barədə konkret olaraq? Və bir də misallar verirsiniz Atatürk və daha öncəki əsrlərdən. Amma sizcə, axır indi internet dövrüdür, belə deyək də, İmkanlar axı tamam başqadır. Yəni ilki dövrdə gizli təşkilatlar mümkündürmü? Gizli təşkilatlar. Mən birincisi onu demək istəyirəm ki, mən müstəqil media rəhbəriyəm, jurnalistəm, media adamıyam. Yəni mənim işim ondan ibarət deyil ki, mən kiməsə deyim ki, yəni gizli təşkilatların, açıq təşkilatların bu siyasi qrupların işidir. Siyasi qruplar AXCP-dir. Bunlar deyir ki, biz açıq təşkilatlanırıq. Deməli, hansı stadionda, hökumətin dediyi stadionda mitingə gedirik və hər dəfə regular olaraq orada miting edirik və bu bizi qələbiyə gətirə bilən yol budur. Başqa siyasi qrup var, onun başqa bir fikri var. Yəni, onların məsləhət görürəm ki, Əli Kərimlini, məsəl üçün, Oyan Hərəkatının konsullarından birini çağırın canlı debata və orada onlar öz fikirlərini xalqa təqdim etsinlər. Mən bir media adamı kimi, mənim işim ondan ibarətdir ki, mən əgər görəndə ki, böyük bir siyasi qrup, kiçik bir siyasi qrupu məhv eləmək istəyir və niyə görə? Ki, nə var, nə var, bu kiçik siyasi qrup hansısa fərqli ideyalar qoymaq istəyir ortalığa. O böyük siyasi qrupun strategiyasını, taktikasını sorğulayır. Yəni, mən burada ədalətsizlik görürəm və mən hesab edirəm ki, bizim hamımızın media olaraq, jurnalistlər olaraq işimiz ondan ibarətdir ki, biz bu iki qrupu bir-birinə danışdıraq. Amma siz fikir verin, biz Meydan TV-də buna nail ola bilmədik. Yəni, biz Əli bəylə, demək, Nahid Cəfərovu bir yerə gətirib ki, bunlar bir-birilərlə danışsınlar. Güya ki, bunlar bir-birilərinə xalq düşmənləridirlər, ya nədirlər. Yəni, Nahid bəy buna razı idi. Amma Əli bəy hesab edir ki, Nahid Cəfərov onun səviyyəsində bir siyasətçi deyil və yaxud, yəni belə çıxır da onun özünü davranışından. Ki, bu bunu ilə, halbuki yenə də deyirəm, və yaxud Qənimət bəyin verilişindən belə çıxırdı ki, az qala bu insanlar dini terrorçu qrup yaradıblar. Yəni, halbuki bu yalanda axı, bunlar dünyavi görüşləri var, bunlar savadlı insanlardılar, bunların fikirləri var. Səhv ola bilər, düz ola bilər, mən bunu demirəm, mən heç bu müzakirəyə girmək istəmirəm. Mənim məqsədim bu müzakirələri açmaqdır və bu müxtəlif siyasi qrupları, liderləri bir-birilərindən xalqın qarşısında bunların müzakirəsini təşkil etmək və bu ideyaların müzakirəsini təşkil etməkdir. Çünki biz media olaraq, jurnalist olaraq bizim vəzifəmiz budur. Həqiqətin ortalığa çıxarılmasına nail olmaq. Emin bəy, media olaraq sual vermək istəyirəm. Sizə 5 ildir fəaliyyət göstərirsiniz və hansı layihələr sizdə həyata keçir? Ümumiyyətlə, bu qrant deyirlər, nə qədər, yəni açıqlama almışsınız bu məbləği, nə qədər qrant almışsınız ümumiyyətlə? Deməli, baxın da, mən Düşün TV-də də deməli, bu sual mənə veriləndə, mən buna cavabı verdim, indi burada da təkrarlayacaq. Birincisi, Azərbaycan cəmiyyətində elə bir, Azərbaycan hökuməti elə bir propaganda yayıb ki, və bu çox təəssüf ki, yayılıb beyinlərə, ürəklərə yayılıb ki, qrant özü az qala bir cinayətdir. Yəni, qrant almaq belə bir bilirsiniz, çox ayıb bir işdir. Qrant nədir? Qrant puldur. Müəyyən miqdarda puldur və bu pulu Meydan TV hardan alıb. Meydan TV, mən çox üzr istəyirəm, mən burada yerimi dəyişdirmək istəyirlər. Mən çalışacağam indi başqa bir yerə keçim, amma söhbətimizi davam edəcəyik. Bizim studiyamız görürsünüz. Deməli, üzr istəyirəm. Bu batareyanda taxım. Bir dəqiqə. Deməli, belə bir fikir formalaşdırırlar ki, bu cinayətdir, bu pis bir əməl. Amma açıqlamaq bir, məncə bir problem olmamalı, şəffaflıq olmalı. Mən deyəcəm, mən hər şeyi açıqlayacam, hamı səbirli olsun. Deməli, ən çox Azərbaycanda, bunu hər bir Azərbaycanlı bilməlidir ki, ən çox Azərbaycanda qrant alan İlham Əliyevin bu hökumətidir. Yəni, 100 milyonlarla qrant alırlar. Bilirsiniz ki, bir-iki il bundan qabaq
hətta belə bir böyük bir skandal vardı ki, USAID Əli Hüseynovun QHT-sinə demokratiyanı, hüquqi dövləti inkişaf elətdirmək üçün 1 milyon yarım dollar pul vermişdi. Və bu çox böyük bir skandaldır, çünki Əli Hüseynov parlamentdə komissiyanın sədridir və onun komissiyası bütün bu repressiv qanunvericiliyi təklif edən komissiyaydı və o onun başında oturur. Yəni o bu təklifləri həm də o verirdi. Belə bir insan 1 milyon yarım təsəvvürlü pul verir. Mən həbsdə olanda, məsəl üçün, o Kürdaxanında, Kürdaxanının bütün təmiri bu Avropa Birliyi ölkələrinin grantlarının hesabına, Azərbaycan hökuməti, bax hətta türmələr də belə bu grantlar hesabına həll edir. Başa düşürsünüz? Anladım mən sizi. Bu pulun əksəriyyətini, grantla, Azərbaycana gələn grantların pulun tam əksəriyyətini hökumət götürür və bunun bir çox hissəsini də yeyir, oğurluyur. Başa düşürsünüz? Hökumətlə aydındır, biz sizlə bağlı istəyərdik. Bir, yəni, yox, mən gəlirəm. Mən gəlirəm. Bu bir. İkincisi, Meydan TV Emin Milliyə qarşı bu sosial şəbəkələrdə belə ittihamlar səslənir ki, siz grant alırsınız. Biz niyə görə grant almayaq? Biz iyanədə alırıq, grant da alırıq. Və bizə o iddiaları səsləndilən, güya ki ittiham kimi səslənən bu fikirləri, o insanlar da bu grantlar da alır, iyanələr də alır. Yəni burada yenə deyirəm. Yox, burada sual o deyil, siz niyə görə alırsınız o burada, grantı? Sadəcə o açıqlama istəyir, yəni bu sirr deyil, komersiya sirri olmamalı yəni. Nədir komersiya sirri? Olmamalı yəni sizin grantları aldınız. Sadəcə olaraq biz yo, sual o deyil, həqiqətən bu sirr deyil. Sual o deyil, siz niyə alırsınız? Sadəcə o açıqlama istəyirik, siz heç yerdə açıqlama etməmişsiniz. Yox, yəni, açıqlamaya gəlirəm də, gəlirəm açıqlamaya. Bax, Firaxan, sizin deyək ki, bacınız, ananız, qardaşınız və atanız, və bir 10 dənə yaxın qohumunuz, deyək ki, Meydan TV-yə pul köçürdüm. Siz indi istəyərdinizmi, mən onların adlarını bir-bir burada açıqlayım və Meydan TV-də onların adlarını, familiyalarını, yəni nə qədər pul verirlər, bunu açıq. Anlaşıldı, İstəyər... adlarını açıqlamasanız da, yəni məbləği açıqlaya bilərsiniz ki, yəni bu nə qədər məbləğdir, hara, nəyə xərclənib? Siz onların adlarını açıqlanmasını istəmirsiniz. Amma, bəli, amma məbləği mütləq məncə açıqlanmalıdır. Siz əgər onların adlarının açıqlanmasını istəmirsinizsə, bu çox yaxşıdır. Məsələn, mən istəyirəm. Misal üçün deyə bilərəm ki, yəni Emin Hüseynov bu açıqlamanı verib, siz də yəni məncə verə bilərsiniz, yəni məbləği. Yəni mən sizə deyim də, bizim indi gəlirsiniz, yəni birinci onu demək istəyirəm ki, bu insanlar ki, kim deyir ki, niyə açıqlamırsınız adları, ya təşkilatları? Siz bilirsiniz ki, 2013-cü ildə biz açıqladıq ki, European Endowment for Democracy, Meydan TV 2013-cü ildə bu publik məlumatdır, hamı bunu tapıb bilər Google-dan, bizə 30 min avro pul vermişdilər. 30 min avro pul. Nə oldu, nə baş verdi biz bunu açıqlayanda? Təsəvvür edin ki, Ramiz Mehdiyev çıxış elədi və dedi ki, Avropa dövlətləri, Avropa fondları Azərbaycanda Meydan TV-ni dəstəkləyərək çevrilişə Azərbaycan hakimiyyəti devirmək istəyirlər. Yəni, buna cəhd edirlər. Başa düşürsünüz. Yəni, hansı ki, bu sözsüz ki, orta əsir təfəkkürünün bir məhsuludur ki, azad media dəstəkləmək, bu hansısa çevrilişi dəstəkləmək demək deyil. Başa düşürsünüz və bütün dünyada azad medianın müxtəlif QHT-lərini dəstəkləyən fondlar var və onlar onu bir ölkədə eləmirlər, onu bütün dünyada eləyirlər. Aha, anladım mən sizi. Yox, mən çox üzr istəyirəm, yəni sual verimsiz, xahiş edin, qulaq asın. Yəni, bu gördünüz ki, biz açıqladıq və nə oldu? Eynullah Fətullayev, başqa hansısa hökumətə, belə deyim, qulluq eləyən anti-medialar nə inədilər? Bu rəqəmi götürdülər, elədilər 300 min. Yəni, 30 mindən söhbək edir, bunu elələr 300 min. Başladı bunu hər yerdə yaymağa. Yəni, bir qram həqiqəti götürüb, onun üstünə 100 dənə, 1000 dənə yalan qoyub, onu elə yaydılar, elə təqdim elədilər. Bu, nədə onun adı, fonda qarşı belə mübarizəyə qalxdılar. Bu hələ təşkilat da. İndi siz təsəvvür edin ki, mən bayaq sizin qohumlarınızın misalında və hər kəs özünə, bax, xahiş edirəm, bütün bizim izləyicilər, özlərinizə sual verin. Bax, şəxsən siz və sizin qohumlarınız, tanışlarınız Meydan TV-yə iyanə versə, siz istəyərsinizmi ki,
biz bütün bunları açıqlayaq və ictimaiyyətə verək. Baxın, Emin bəy, biz aparını... Mən istəyirəm, izləyicilər bunu kommentlərdə yazsınlar. Tərəfdarısınız, tərəfdarısınızsa xahiş edirəm, mənə əlaqəyə girin, 10 dənə qohumunuzun adını verin, onlar qoy Meydan TV-yə pul köçürsünlər, sonra mən söz verirəm şəxsən sizə ki, o 10 nəfər nə qədər pul verib, onların adlarının, familiyasının hamısını açıqlayaram. Yəni, bu... Yəni, Azərbaycan, biz bugün elə bir vəziyyətdəyik ki, də, başa düşürüz, biz bu məlumatları açıq ortalığa qoysaq, bu diktatura bunları bizə qarşı, azad media qarşı, Meydan TV qarşı, təşkilatlara qarşı hansı ki bizə o yardımı göstərir və yaxud o fərdlərə qarşı, onların qohumlarına qarşı elə bir repressiyalar keçə bilər ki, yəni bunu eləmək və bunu təklif eləyən insanlar çox məsuliyyətsiz, çox savadsız və çox reallıqdan uzaq bir şey danışırlar. Hansı ki onlara bu sualı verən ki, sənin qohumların bunu eləsə, bunu mən açıqlamağını istəyərsənmi? Onların hər birinin cavabı yox olacaq. Başqa bir məsələ, mən sizinlə Meydan TV-nin şəffaflığı ilə bağlı. Meydan Almaniyada... Bir dəqiqə, sizə sualım var, Yox, mən şəffaflıq bağlı çox vacib məsələdir. Çünki Meydan TV-ni, məni qrant almaqda, qrant yeməkdə, belə deyim də, hansısa cinayətlər törətməkdə ittiham edən insanlar var sosial mediada da. Bax, bu verilişə də baxırlar. Mənim onlara daha bir güclü argumentim var. Meydan TV Almaniyada qeydiyyata alınan bir qeyri-hökumət təşkilatıdır. Bunu bilin. Və bizim, biz nə qədər pul alırıq, onu hara xərcləyirik. Hər il Almaniyanın Maliyyə Nazirliyinə biz hesabat veririk. Yəni, əgər Meydan TV-də 10 avro, 1 avro, 1 sent pul oğurlansa və yaxud haransa götürülsə, kiminsə cibinə geçsə oğurlansa, bunu bilin ki, Emin Milli bugün Almaniyanın həbsxanasında olardı və yaxud Meydan TV-də maliyyə hesabatlarına görə cavabdeh şəxslər bugün həbsdə olardılar. Yəni, Meydan TV donorlarla bağlı və Almaniyanın, yenə deyirəm, Maliyyə Nazirindən bağlı biz demokratik hüquqi dövlətdə yaşayırıq. Meydan TV-yə səslənən, istənilən şəffafsızlıq və yaxud pul oğurlama, qrant yemək ittihamları o qədər gülür, o qədər ayıbdır, o qədər qeyri-ciddi ki, biraz savadı olan, biraz düşünə bilən şəxs artıq bu faktlara baxıb fikirləşər ki, və Meydan TV ildən ilə daha çox demək pul cəlb eləyir, daha çox biz iş görürük, bizim işimiz ortalıqda. Azərbaycan nə qədər media layihələri olub? Hanı onlar? Amma Meydan TV-nin gördüyü iş ortalıqdadır və biz ildən ilə güclənirik, bizə etibar çox alır, daha çox pul yığa bilirik həm fərdlərdən, həm beynəlxalq təşkilatlardan. Ona görə heç kim darıxmasın. Bizim uğurumuz və bizim Almaniyada fəaliyyət göstərməmiz və Almaniyanın Maliyyə Nazirliyi tərəfindən hər il auditdən keçməyimiz bizim təmiz işləməyimizin ən böyük sübutu. Ona görə heç kim bu məsələdə narahat olmasın. Emin bəy, siz qeyd edirsiniz ki, adlarını çəkə bilmirsiniz. Yəni, o aydın da hamı, yəni təsdiqlər olur. Biz adlarını çəkməyə xahiş eləmirik. Biz sadəcə olaraq məbləği istəyirik ki, yəni bu, belə deyək də, Meydan TV-nin 5 illik büdcəsi nə qədərdir? Biz heç bir ad çəkilməsini, fərdi və yaxud təşkilatın adını istəmirik. Sadəcə olaraq məbləği istəyirik ki, bu məbləq nə qədərdir? Ad çəkilməsin, sadəcə olaraq məbləq maraqlandırır. Yox, bu belə məsələdir ki, mən çox üzr istəyirəm də. Biz əgər başlayırıq deməyə ki, biz bu qədər məbləq almışıqsa, deməli biz başlamalıyıq izah eləməyə ki, bunu kimdən almışıq, bunu hara xərcləmişik və bunun hamısını əgər Azərbaycan demokratik, normal ölkə olsaydı, yenə deyirəm də, misal üçün, Almaniya demokratik, şəffaf, normal ölkə. Alman, üzr istəyirəm, sual verdiniz, xahiş edirəm dinləyin də. Alman hökumətinə, bunların Maliyyə Nazirliyinə, bizə pul verən donorlara biz hesabatımızı veririk. Mən inanıram ki, Azərbaycanda və bu hesabatlar, yəni hamısı var, və mən hamıyam, gün gələcək, Azərbaycan nə vaxt ki, demokratik o dəyişikliklər olacaq və Azərbaycanda artıq hansısa təşkilatın bizə pul verməsi, hansısa məbləğdə olur olsun və yaxud hansısa fərdlərin bizə pul verməsi, hansısa məbləğdə olur olsun. Bu insanların bütün siyasını, bütün o necə deyim, məbləğləri biz onda dərc edəcəyik və bu təşkilatların, bu insanların adları Azərbaycanın tarixinə qızıl hərflərlə yazılacaq. Çünki bunlar Azərbaycanda azad mediasının bu çətin vaxtda
ayaqda durmasına, işləməsinə bu qədər tövbə veriblər. Amma siz dediyiniz kimi, əgər biz bugün məbləği deməli, açıqlasaq, yəni biz bunu izah eləməliyik. Buradan kimlərdən, hardan gəlir bu, bunlar kimdilər? Yəni mən hesab edirəm ki, bu yarımçıq işi görmək olmaz. Ya bunu gərək tam biz cəmiyyətə açaq, çünki biz bir məlumatı versək, o birini verməsək, alınmayacaq, suallar yaranacaq. Siz bu qədər pulu hardan almışsınız, kim verib sizə, nəyə xərcləmişsiniz? Biz onda gərək bir-bir izahatlara gedək. Biz gərək onda necə işləyirik, işimizi necə qururuq, bütün bunlarla bağlı da biz gərək deməli, ictimaiyyətə hesabat verək. Və biz ictimaiyyətə hesabatdan qorxmuruq. Yenə deyirəm, biz o qədər şəffafıq ki, yəni Alman hökumətidir, donur, biz hamı kim bizə pul verir, o hesabatı veririk. Amma biz bunu bugün siz dediyiniz şəkildə eləsək, əlavə o suallar yaranacaq, haqlı suallardır hamısı. Amma o suallara biz cavab verə bilmirik axı. Mən izah elədim, niyə cavab verə bilmirik? Və siz axırıncı dediniz, 30 min sizə qrant verilmişdi və bunu açıqladınız. O təşkilatla hal-hazırda münasibətiniz necədir? Yəni, bir, nə olmuşdu? Yəni, mən, əlbəttə ki, bu çox böyük bir problem oldu. Çox böyük bir problem oldu. Konkret nə problemlər oldu? Yox, problem oldu ki, Ramiz Mehdiyev səviyyəsində bütün Azərbaycanın hökumətə işləyən medyaları Meydan TV-ni, bu təşkilatı elə təqdim eləməyə başladılar ki, az qala bunlar Azərbaycanda biz onlarla birlikdə çevriliş üzərində işləyirik. Aha, onu daha öncə, yəni bu problem, daha öncə dediniz, qeyd elədiniz onu, amma hal-hazırda o təşkilatla sizin münasibətiniz, yəni inandı mı o? Mən yenə də deyirəm, məni başa düşün. Azərbaycan bu diktatura rejimində vəziyyət belədir ki, mən kimlə, hansı münasibətdəyəm, hansı münasibətlərimiz var, mən çox, yenə də deyirəm, olun mənim yerimə. Bax, bizi dinləyən dinləyicilər, siz olun mənim yerimdə. Düzdür. Siz bilirsiniz ki, hər verdiyiniz informasiya sizə qarşı, sizin jurnalistlərinizə qarşı, sizə dəstək verən təşkilatlara və fərdlərə qarşı istifadə olunacaq bu hökumət tərəfindən. Bu informasiyanı verərsiniz, verərsinizsə əcəb eləyərsiniz. Gedin, verin. Mən bunu verə, bu vəziyyətdə, indiki mərhələdə mən bu informasiyanı verə bilmərəm və mən hesab edirəm ki, mən haqlıyam. Kimsə hesab edir ki, mən haqlı deyiləm, bu da o şəxslərin öz işləridir. Yəni, mənə elə gəlir ki, mövqeyimiz aydındır. Emin bəy, mən başqa bir sual, başqa bir təzdən yanaşardım buna. Yəni, iqtidar yönlü medialar siz dediyiniz təşkilata çox şey deyə bilərlər. Əsas, o təşkilat sonra münasibəti sizə dəyişdi mi? Yəni, təşkilat bağlandı mı? Nə baş verdi? Yəni, mən sizə bir şey deyim ki, Meydan TV Azərbaycanın, belə deyim də, vətəndaş cəmiyyətinin sektorunda ən uğurlu təşkilatlardan biridir. Yəni, uğurlu olmasaydı, bilirsiniz ki, 5 il hansısa təşkilatı ayaq üstünə saxlamaq, onu maliyyələşdirmək, onun profesionallığını qaldırmaq, yəni Meydan TV-nin, yenə deyirəm, işi göz qabağındadır. Bugün Meydan TV ən populyar media resurslarından biridir Azərbaycanda. Həqiqəti yayan, həqiqəti deyən, hətta hökumətin xoşuna gəlməyən həqiqətləri, bu xalifətin xoşuya gəlməyən həqiqətləri, yəni biz hamısını deyirik, hamısını ortaya çıxdıq. Saldan yayılmayalım, Emin bəy, zəhmət olmasa, o təşkilatla bağlı sizin münasibətinizi, hal-hazırda o təşkilat... Yox, mən hansısa təşkilatlarla bağlı münasibətlərimi müzakirə edə bilmərəm. Aha. Başa düşürsünüz. Yəni, mən bunu edə bilmərəm və mən artıq bilmirəm neçə dəqiqədir, 20 dəqiqədir, 30 dəqiqədir, ya 40 dəqiqədir, bunu izah edirəm ki, niyə edə bilmərəm. Və ən çox sual olunur, yəni tamaşaçılar tərəfindən, bu siz deyirsiniz ki, qrantları deyə bilmərik, məbləği deyə bilmərik. İnsanlar daha çox kimdən qrant alırıq sualı yox, bu qrantlar nəyə xərclənir sualı verirlər. Yəni əsas onun hardan gəlməsindən çox, yəni mən görürəm ki, suallar verilir ki, bu qrantlar nəyə xərclənir? Yəni əsas da... Çox gözəl, mən sizə deyim, bu qrantlar... Siz görürsünüz ki, açın Meydan TV, Meydan TV baxın. Meydan TV-də nə əsas soruşurlar, nə məbləğdir və yox, mən çox üzr istəyirəm də, mən gəlin belə bir danışaq da, bizim Meydan TV-nin saytına girəndə yuxarıda sağda ianə ver düyməsi var. Məsəl üçün, fikir var ki, Meydan TV xarici beynəlxalq fondlardan pul almamalıdır. Çünki bu, bunun müstəqilliyini sual altına qoyur. Yəni, belə bir fikir var da, düzdür. Mən deyirəm ki, bu miflər var, belə bir konspirologiya var bu söhbətlərdə.
Mən nə edim? Mən demək istəyirəm ki, birincisi Meydan TV-nin, mən bugün canlı yayımda da Facebook səhifəmdən kim istəyir girib baxa bilər. Yalnız grantlar və pullar haqqında ayrıca danışdım. Və çox maraqlıdır ki, elə bizim söhbətimiz də əslində elə bax pul ətrafında fırlanır. Deməli, mən bu barədə danışdım və mən izah elədim ki, fərdlər olub bizə pul verib, biz ondan imtina eləmişik. Niyə? Çünki bizim qabağımıza şərt qoyublar. Biz o pullara yox demişik. Fondlar olub ki, bizə pul veriblər, misal üçün. Deyiblər ki, yo, Amerika səfiri çıxır, onu tənqid eləməyin də, siz onu tənqid edədiniz verilişinizdə. Biz o pullardan imtina eləmişik. Yəni, biz dəfələrlə olub ki, istəyir fərdi iyanələrdən, istəyir fondların verdiyi pullardan imtina eləmişik. Niyə görə? Burada bir konspirologiya yoxdur. Meydan TV-nin vizyonu var, missiyası var və dəyərləri var. Biz azad mediyayıq. Biz, yenə deyirəm, bizim haqqımızda deyirlər ki, ermənilərə işləyirsiniz. Bizim haqqımızda deyirlər ki, nə bilim, Azərbaycanda separatçılığı yayırsınız. Nə bilim, Azərbaycanda ateizmi yayırsınız. Azərbaycanda dini yayırsınız. Dini təbliğ eləyirsiniz. Yəni, bizim haqqımızda heç kim tam razı deyil. Hamı bizi hansısa mərhələdə hücum eləyir. Və mən hamıya başa salıram ki, azad media budur ki, biz istənilən, məsəl üçün bizi tənqid eləyirlər ki, deməli, genosidlə bağlı Meydan TV-də bir məqalə getmişdi. Bir müəllif bir məqalə yazmışdı və biz onu vermişdik. Onun altında yazılmışdı ki, hər bir köşənin altında bizdə yazılır ki, bu Meydan TV-nin mövqeyi deyil, bu müəllifin mövqeyidir. Bizi buna görə deyirlər ki, bunu yayırlar bəzi insanlar. Deyirlər ki, bax görürsünüz, ermənilərdən pul alırlar. New York Times Putin'in köşəsini, onun fikirlərini New York Times'da dərc etmişdi. İndi New York Times desin ki, bu Putin'dir, mən bunun köşəsini dərc etməyim. Yəni, bu fikirdir də azad medianın bizim işimiz müxtəlif fikirləri ortalığa çıxartmaqdır. Və biz bunu edirik və yenə də deyirəm, məsəl üçün, sabah əgər İlham Əliyev həbsdə olsa və köşə yazsa, Meydan TV mən indidən deyirəm, bunu dərc edəcək. Bu demək deyir ki, o Meydan TV-nin mövqeyidir. Və o ermənilərlə də bağlı məqalə gedəndə Zərdüşt Əlizadə onu demək, ona qarşı məqalə yazmışdı. Və biz də deyirdik ki, bu Zərdüşt bəyin fikirdir, bu da ki, deməli, başqa bir müəllifin fikridir. Bizim işimiz, bax, ona görə bu miflərə inanmayın. Yəni, Meydan TV-nin, biz deməli, Nardaran işi ilə bağlı videolar eləyəndə bizə deyirlər ki, siz İrana işləyirsiniz. Ondan qabaq, dindar qardaşlarımız, dostlarımız deyirlər ki, yox, siz ateistsiniz, Meydan TV ateist yuvan. Nə oldu? Biz hamıya işləyirik. Yəni, azad media budur ki, istənilən fikir azad mediada olur və Meydan TV, xahiş edirəm, hamı bunu anlasın. Meydan TV-ni bu meyyarla ölçün ki, həqiqətən Meydan TV kimi işləyir. Meydan TV həqiqətə işləyir. Meydan TV-də hər kəsin mövqeyi səsləndirilir və biz bunu son həftə də dərs kimi, media dərsi kimi göstərdik. Arif Məmmədov Emin Millini tənqid eləyir, Meydan TV-də gedir. Əli Kərimli tənqid eləyir, Meydan TV-də gedir. Yəni, başqa əgər Nahid Zəfərov Əli Kərimlini tənqid eləyirsə, Meydan TV-də gedir. Yəni, bizim mövqeyimiz budur. Ona görə biz kimdənsə pul alırıq, bizə fondlar bəli pul verir, amma biz hər fonddan pul almırıq. Budur məsələ. Mən xahiş edirəm, buna hamı diqqət getirsin ki, bizim vizyonumuza, missiyamıza, dəyərlərimizə uyğun kim bizə pul verirsə, biz hamıdan pul almağa hazırıq və alırıq bunu. Amma kimsə bizə şərt qoyursa, biz o pulu götürmürük, o pulu qaytarırıq və o puldan, o münasibətlərdən imtina edirik. İstəyir fərdlər olsun, Azərbaycanlılar, istəyir də beynəlxalq fondlar. Bax, məsələdə mahiyyəti budur. Ona görə xalqın, bax, indiki bu diktaturadan, bu çətin şəraitdən, məlumatsızlıqdan istifadə edərək, mən xahiş edirəm, insanların arasında belə konspiroloji, belə deyim, məlumatlar yayılmasın, bu miflər yayılmasın, bu mifləri dağıtmaq lazımdır. Emin bəy, deyirsiniz, biz həqiqəti çatdırırıq azad mediyaya. Daha başqa kimi azad media, kimləri azad media hesab edirsiniz? Birincisi, mən belə Meydan TV-ni tərifləmək kimi çıxmasın. Yəni, Meydan TV-də çoxlu problemlər də var. Yox, Meydan TV-də çoxlu problemlər də var və biz bu problemləri açıq müzakirə edirik. Biz 5 ildə bilirsiniz ki, səhvlər də eləmişik və Facebook-dan da bunu üzr istəmişik xalqımızdan ki, biz nə vaxt səhvlər eləmişik, qeyri dəqiq məlumat vermişik. Bir çox başqa hökumət və müxalifətdə də olan mediyalardan fərqli olaraq, biz səhv eləyəndə, özünüz də bunu təsdiq edə bilərsiniz, dəfələrlə olub ki, yazmışıq ki, üzr istəyirik, filan məlumatı vermişdik, bu səhv idi. Və Azərbaycan xalqı da bunu çox yüksək qiymətləndirir. Mən hesab edirəm ki, ya şəxsən mən, ya Meydan TV, hansısa səhv eləyəndə biz görürük ki, bizə sübut edirlər ki, bu səhvdir. Bizim heç bir qərəzimiz yoxdur, bizim siyasi iddiamız yoxdur. Biz o səhvi açıq bizə sübut edirlərsə, biz onu dərc edirik, deyirik ki, üzr istəyirik, burada səhv eləmişik. Yəni, Meydan TV ona görə inkişaf eləyib 5 ildə ki, biz səhvləri həm komandada da açıq müzakirə edirik.
həm də başqalarının bizim səhvimizi publik olaraq yazmasına düşmən mövqeyi kimi baxmırıq. Yəni buna normal baxırıq. Aha, Emin bəy, daha hansı azad media var sizə görə? O biri, o azad media bilirsiniz, necə sizə deyim də, bu Meydan TV-nin özü, məsəl üçün, azad olmasını sual altına almaq olar da. Demək olar ki, yaxşı, siz beynəlxalq fonlardan pul alırsınızsa, necə olur siz azad olursunuz? Deyə bilərlər də, düz deyil. Mən onun izahını verdim, necə azad olurum. Amma bu sualı verə bilərlər. Haqlı ola bilərlər. Mən o insanlara çox səmimi cavabım var. Mən xahiş edirəm, gəlin, siz, sizin qohumlar, tanışlar, 10 min nəfər insan yığılaq, misal üçün, hərəmiz Meydan TV-nin saytında yuxarıda, sağda düymə var, iyanə verin. Ora girin, aylıq 10 dollar verin Meydan TV-yə. Biz əgər 10 min nəfər ayda başlasa 10 dollar verməyə, ilə 1 milyon 200 min dollardır. Bu pulla, əlavə bu qədər pulla, biz bilirsiniz, satelitədə çıxarıq, podcastlar da eləyərik, samizdat qəzetlər də buraxarıq Azərbaycanda. Yeni verilişlər eləyərik, yeni sahələrə girərik hansılara ki, biz həm girməmişik. Çünki Meydan TV ancaq siyasətlə və insanların sosial problemləri ilə əsasən məşğuldur. Yəni, başqa mövzular var ki, bizim pulumuz, imkanımız yoxdur ki, jurnalistlər tutaq və o sahələrə də girək. Yəni, kim bununla narazıdır, kim hesab edir ki, Meydan TV, Azərbaycan müstəqil azad mediası xarici fonlardan pul almamalıdır, mən sizinlə 100% razıyam. Mən sizə söz verəm. O gün ki, sual amma başqa idi Emin bəy. Mən sizə başqa sual yönləndirdim. Daha siz ancaq Meydan TV-nin özünüzün adınızı çəkdiniz. Az media olaraq. Başa düşdüm. Yəni, ad çəkmədiniz, ona görə ad çəkməyinizi istərdim. Yəni. Mən ad, yəni demək istəyirəm ki, Meydan TV-nin özü belə azad, nə qədər müstəqil olmasını sual altına almaq olar. Eləcə də biz azad ona görə deyirəm. Məsəl üçün, Turan TV azad mediyadır, yoxsa azad media deyil. Yəni, bir tərəfdən əlbəttə ki, azad mediyadır. Çünki bir tərəfdən onlar bu diktatura qarşı mübarizə aparırlar, düz deyil. Amma o biri tərəfdən, məsəl üçün, mən görürəm ki, orada bir siyasi partiyanın, bir siyasi qüvvənin elə bil ki, promotionu gedir, onun təbliğatı gedir. Başa düşürsünüz və mən hesab edirəm ki, çox istəyərdim ki, Qənimət bəyin media siyasəti daha geniş olsun. Məsəl üçün, bugün, nə bilim, Objektiv TV var, nə bilim, Sancaq var, bunlar əlbəttə azad mediyalardır. Düşün TV var, əlbəttə azad mediyadır. Azadlıq radiosu düzdür, onların pulu birbaşa olaraq kongresdən ödənilir. Bəzi məsələlərdə, məsəl üçün, Amerikanın tənqid məsələsində ola bilər ki, onların, necə deyim də, kifayət qədər azadlığı olmasın. Onlar bunun əksini də deyə bilərlər və bu mübahisə predmeti ola bilər. Və yaxud BBC Azərbaycanda, məsəl üçün, belə baxanda Britaniya hökumətinin puludur, amma yenə də mən BBC Azərbaycanı da Azadlıq Radiosunda azad medialara qatıram bugün, çünki onların yürütdüyü media siyasəti kifayət qədər Azərbaycan xalqını, Azərbaycanda olan problemlər haqqında hər tərəfli, yəni hər tərəfli şəkildə deməli, onlar öz fəaliyyətini göstərə bilirlər və mən ona görə onları azad deyərdim. Amma bunun özünü də belə sual altına alanlar ola bilər və hardasa haqlı da ola bilərlər. Aydındır, Həmin bəy. Təşəkkür edirik sizə, verilişimizə qatıldığınıza görə. Buyurun, mən sizə təşəkkür edirəm. Dəyərli ABTV izləyiciləri, bizi izlədiyinizə görə hamınıza minnətdarım. Sağ olun, icazə verirəm.